Əlil insan necə namaz qılır? Məsciddə ona şərait varmı? İslam dinində ümumiyyətlə bütün insanlara hörmət olunur. İslam dinində olan bütün hökmlər insanların arasında eyni şəkildə vacib hökmə bərabərdir. Yəni, əgər birinin, belə deyək, ayağı yoxdursa və yaxud əli yoxdursa, gözləri görmürsə, onun görənlə və yaxud ayağı olanla, əli olanla heç bir fərq yoxdur. O vacib hökmlər bütün hamının boynunda vacibdir. Sadəcə olaraq, namazın qılınma tərzində bəzi dəyişikliklər ola bilər. Əgər birinin ayağı yoxdursa, vacib deyil o ayaq üstə namaz qılsın. Bizim dinimizdir ki, onun əyləşib, ya hansı bir döşək üstündə, ya stul üstündə namaz qılmağı daha münasibdir. Çünki onun bacarmadığı yükü Allah ona yükləməz. Yaxud kiminsə əli yoxdursa, o namaz əsnasında əlini yerə qoya bilmirsə, elə bacardığı şəkildə namazı qılması daha münasibdir. Əlillərin ki, müəyyən qüsurları var hərəkətlərində, cəmiyyətdə o qüsur imkan vermir ki, cəmiyyətlə ayaqlaşsın. Çünki, misal üçün, belə deyək, bir nəfər pelikanı tutmamış düşüb çıxa bilirsə, fiziki qüsurlu şəxs o şeyi eləyə bilmir. Şəxsən, deyil, başına qədər başması ola belə bir, yəni, atalar sözü var. Yəni, şəxsən, mən özündən deyim də, misalən, hər hansı bir məscidə gedəndə və yaxud da hər hansı bir digər bir yerlərə gedəndə ki, pələkanı var və yaxud amma ki, tutacaq yeri yoxdur, mən ora çıxa bilmirəm. Məcbur oluram kiməsə müraciət edeyim, kiməsə xaiş edeyim, kimdənsə ağız açım ki, gəl köməklə mən çıxım və yaxud da köməklə mən düşüm. Bu da insanın mənəviyyətinə çox böyük zərb olur. Ki, mən niyə görə kiməsə müraciət edəməyəm? Və bu, yəni, ictimaiyyətlə bərabər bəzi məscidlərdə də bu var ki, əlil arabalarından istifadə edən qardaş və bacılar var ki, onların məscidə daxil olub və məsciddən xaric olmasına çox böyük manələr törədir. Gələcəkdə də bu məsələlər inşallah mənə də gəlir, diqqət olunar. Onların əlil arabaları ilə məsciddə daxil olmaları üçün şərait yaradılar. Nəinki məsciddərdə mənə elə gəlir bu məsələlər cəmiyyətdə, ictimai nəqliyyatlarda da yer almalıdır ki, həyat belə ola bilməz, yəni əlil insan cəmiyyətdən fərqlənə bilməz. Çünki yəni, əlil olan insanın günahı yox, yəni şəxsi. Günahın yoxdur ki, bu insan əlidir.